Əvə Zeynallı Emruk Şükürovun telefonunun qanunsuz götürülməsini və eyni zamanda istisna elektron telefonlarına qanunsuz müdaxilə ola bilər. Bu tip məsələlər olduğu üçün və həmin suallar da həmin telefondan götürülmüş məlumatlara əsasən yönləndirilmişdir. Bu da qeyri-prosessual və eyni zamanda insan hüquq və azadlıqlarının tapdalanması ilə əldə olunan sübutmu deyək, ola bilər ki, yenə deyirəm, amma orada əlavələrin olunması, düzəlişlərin edilməsi də istisna deyil. O suallara cavab verməkdən əksərinə imtina edir. Vəzifəli şəxs olmayan insana durub adına olan hər hansı bir MMC-yə, yəni ola bilər bir adamın adına 50 MMC ola bilər də. Bu onun jurnalistik fəaliyyəti də ümumiyyətlə onun MMC-sinə bağlı deyil. O MMC-də uzun müddət bundan əvvəl açılmış MMC-də hansı ki fəaliyyətini dayandırıb və orada da hazırda jurnalistik fəaliyyəti də hər hansı bir quruma və yaxud da bağlılığı yoxdur və nə çox vəzifəli şəxsin belə deyim də nüfuz alveri və yaxud da dediyim kimi rüşvət alması və ondan söhbət gedə bilməz. Və digər məsələlər ümumiyyətlə işin içində sübut yoxdur. Sübut olmadığı kimi, yəni təsəvvür edin ki, yəni bundan əvvəlki proseslərdə zərər çəkmiş şəxs tanıyıblar. Adam Əvə Zeynalından bir dəfə də görüşmüyor. Və orada ifadə verən şəxslərin çoxsa Əvə Zeynalını şəxsən tanımır. Və dediyimiz kimi, yəni Elnur Şükürovu təhdidlər olur, iş təhdidlər də biz keçən dəfə vermişdik və eyni zamanda vəsadət vermişdik ki, Mehman Hümbətov haqqında xüsusi qərarda çıxarılması, həmin məsələ çox təəssüf ki, bugünə qədər baxılmamış saxlanılıb, dedilər növbəti proseslərdə müzakirə olunacaq. Vinc Osman qızının verilişində mən də qulaq açmışdım, Elnur Tətullayev qeyd etmişdi ki, belə bir video var. Həyatda ən gözəl və prosesal olaraq ən mötəbər sübut videodur. Qoysunlar videonu ortaya. O onu dedi, bu bunu dedi, qulaqdan dolma məlumatlarla kiməsə ittiham vermək olmaz. Əvəz Zeynallı eyni zamanda Elçin Sadıqovun vəkilli fəaliyyətinə xitam verilməsindən bağlı məsələ təəssüfləndirdiyini bildirdi və qeyd edildi ki, o həqiqətən yaxşı vəkildir və ümid edir ki, və o məhkəmədə həqiqəti söyləyəcək. Yox, əlbəttə yox. Yox, ümumiyyətlə, heç bir videodan söhbət gedə bilməz. Elə Əvə Zeynalı da onu bildirdi ki, məni məmurlar korpusu həbs etdirib və onlara da, deməli, prezidentə Əvə Zeynalı bildirdi ki, onlar prezidentin qarşısına yazılı şəkildə hesabat qoyublar ki, Əvə Zeynalının ümumiyyətlə bu cinayət tərkibi var işində və deməli, bununla bağlı video və audio görüntülər var. Və çox maraqlıdır ki, 10 aydır Əvə Zeynallı həbsdədir və 10 ay müddətində bunlar istədikləri qara piyar apardılar və nəticədə məlum olur ki, ümumiyyətlə ortada nə video, nə audio yazılar yoxdur. Buyursunlar, əgər varsa, buyursunlar, məhkəmədə təqdim eləsinlər.